Şən hazır cavablar klubları arasında keçirilən beynəlxalq festivalda Azərbaycanı təmsil edən Şuşa komandası adını dəyişib. KVN 2022 adlanan festivalın ikinci turunda iştirak edəcək komandaların siyahısı KVN-in rəsmi saytında dərc olunub. Siyahıda Azərbaycan komandasının yeni adı qeyd edilib. Buta Azərbaycan komanda adını dəyişmək qərarına gəlib, deyə məlumatda bildirilir. Məlumat almaq üçün komandanın prodüseri Müşfiq Abbasovla əlaqə yaratmağa çalışsaq da, zəngimizə cavab verilmədi. Əldə edə bildiyimiz məlumata əsasən, məsələ ilə bağlı sabah ictimaiyyətə açıqlama verilməsi planlaşdırılır.